Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Hal-hazırda Xırdalan şəhərində. Xırdalan şəhərində sizlərə belə bir həyət evi təqdim edirəm. Tam sənəddədir, qupçalıdır. Həyətinə bir maşın rahat şəkildə keçə biləcək. Və iki mərtəbədir gördüyünüz kimi tam kubiklə inşa olunmuş bir evdir. Yuxarı mərtəbəsində belə bir eyvanı da var, yəni balkonu da var. 7 nömrəli məktəbə yaxın bir yerdə yerləşir. AV kompleksin arxa hissəsindədir. Ətraf tam yaşayışdır. Bütün kommunalı var. Qazı, suyu, işığı, kanalizasiyası hər biri var. Evin bu hissəsi ümumi görünüşünü göstərirəm. Evin təmiri yenidir. Taxta döşəməklədir. Gördüyünüz kimi pləkən ikinci mərtəbəyə qalxan, içində divar kağızları vurulub, tam yaşama hazır bir həyət evidir. Sayğacdaşı həyəti son dəfə sizlərə göstərim. Kanalizasiya da mərkəzidir. Və keçirəm evin içində olan şərait sizlərə təqdim edeyim. İkinci mərtəbə qalxan pləkəni görürsünüz. Sağ tərəfdə bizdə qonaq otağımız var. Tam təmir, pəncərəsi də öz həyətinə baxır. Evin bütün otaqların hamısının ayrı-ayrılıqda kombi xətləri çəkilibdir. Çox səliqəli iş görülüb, ən əsas odur, keyfiyyətli iş görülüb. Pləkənin altında boş bir yer də var. Qiyməti video görüntünün məlumat yerindədir, nəzər salıb baxa bilərsiniz. Birinci mərtəbənin özünün hamam otağımız var burada. Tam təmir gördüyünüz kimi aksesuarlar da qoyulub. Və biz burada da mətbəximizdir. Tam təmirli də mətbəxi var. Mətbəxində özün ayrıca kombi xətti çəkilib. Və bu ünvandan qalxasınız, ikinci mərtəbdə olan yataq otaqlarını göstərəcəm. Çox sərfəli qiymətə təklif olunub. Ən əsas odur, nağd çatır və qupçalı evdir. İkinci mərtəbəsində qalxmışıq. Ümumi belə bir dəhlizin görünüşü var. 3 ədəd yataq otağı. Evimiz qanunlu 2 mərtəbə, qanunlu 4 otaqdır. Yuxarı mərtəbənin özünün ayrıca hamam otağı var. Burada da dama çıxış yeri qoyulub. Burada bizdə ən kiçik yataq otağıdır. Tam təmirdir gördüyünüz kimi. Yuxarı mərtəbənin kombi xətləri hamısı atılıb. Yuxarı mərtəbə döşəmə taxta oldu. Burada bizdə belə bir yataq otağımız var, iri həcmdədir, yataq təsirahat yerləşəcək və açıq eyvanı var, balkonu var. Döşəmənin lakı təzəv olub deyə tam şəkildə keçib göstərə bilmirəm, üzülür sayın. Qiymət edir, görüntülü məlumat yerindədir. Gəlib yerində baxanda sonra qiymətdə endirim də əldə edəcəksiniz. Telefonda endirimlə bağlı məlumat almağına dəyməz. Onu sahibi özünüz deyəcək sizlərə endirimi. Bu da sonuncu yataq otağıdır. Sizə yuxarı mərtəbədə 3 ədəd yataq otağı göstərdim, hamam otağı və aşağıda da qonaq otağını mətbəxə göstərdim. Alan Allah yerin versin, sizə Xırdalan şəhərində 7 nömrəli yaxın bir yerdə belə bir gözəl həyət evi təqdim elədim. Sonra izləyicilərə təşəkkür edirəm.